Salam əziz Az-Xəbər oxuyucuları, mən Səbinə Sadıxova. Artıq bir neçə ildir ki, İtaliyanın Bari şəhərində yaşayan Azərbaycanlıyam. Çalışacağım bugün azxəbər.com-un suallarına konkret və Azərbaycan üçün lazım olan məlumatları ötürüm. Necə oldu ki, İtaliyada virus bu qədər yayıldı? İtaliyada ilk virus yanvar ayının 31-də qeydə alındı. İki nəfər Çinli turistə, Roma'ya gələn Çinli turistə, daha sonra isə Çindən İtaliyaya qayıdan bir nəfər İtaliyanlı da qeydə alındı. İlk ölüm halı qeydə alınanda fevral ayının 22-sində İtaliyada 16 nəfər virusa yoluxmuş adam var idi. Ölkədə mütəxəssislərin dediyinə görə niyə bu qədər virus yayıldı? Çünki ölkədə karantin və ciddi buna əməl eləmə rejimi, qaydaları çox gec başladı. Belə ki, ilk ölüm halından tam 18-19 gün sonra qeydə alındı, başladı karantin daha doğrusu. Və İtalyanları bilirsiniz ki, necədirlər. Qaydalara riayət eləməyi digər Avropa ölkələrinə nisbətən sevən millət deyillər. Çox sosial millətdirlər. Karantinə ciddi yanaşmadılar. Xəstəliyə ümumiyyətlə inanmadılar. Xüsusən də yaşlı insanlar inanmadılar. Yəni hələ də çölə çıxan, gəzməyə gedən, parka gedən, bir-birlərinə ziyarətə gedən, belə deyim, insanlar hələ də var idi. Lakin 3-4 gün sonra dövlət cərimələr tətbiq eləməyə başlayandan sonra, belə ki, bugünə qədər 50 mindən çox İtaliyana cərimə yazıblar. 200 eurodan başlayırdı cərimələr və müxtəlif situasiyalardan asılı olaraq cərimənin məbləği artır. Belə deyək. Həmi başladı ciddi polisin nəzarəti, hərbinin nəzarəti və eyni zamanda da artıq insanlar özləri də gördülər ki, ətrafda nə qədər təcili yardım səsləri eşidirik, qonşuluqdan vəziyyət ağırlaşanlar oldu, xəstəliyə yoluxanların sayı günü-gündən artdı, ölənlər artdı və belə-belə insanlar başa düşdülər ki, yox, karantin qaydalarına ciddi riayət eləmək lazımdır. Yəni karantin başlayandan bir həftə sonra başladılar ki, evdə dəqiq və dəqiq riayət eləsinlər, evdə otursunlar, ancaq təcili hallarda bayıra çıxsınlar və sair və sair. Yəni qaydalara riayət eləməməkləri, karantinin gec başlamaqları, inanmamaqları virusun bu dərəcədə yayılmasına gətirib çıxartdı. Belə deyək. Hazırda İtaliyada vəziyyət gərgin olaraq davam edir. Dünya ölkələri arasında əhali sayına görə yoluxanların və ölənlərin sayı birinci yerdədir və belə də davam eləməkdədir. Lakin son 3-4 günə baxanda artıq mütəxəssislər də və Səhiyyə Naziri də qeyd edir ki, tunelin sonunda işıq görünməyə başlayır bu 16 gün karantindən sonra. Belə ki, ilk daha doğrusu pik nöqtə İtaliyada bir gün ərzində yoluxanların sayının 6557 və ölənlərin sayının 793 nəfər olmağı ilə nəticələndi. Hələ ki bu rəqəm təkrarlanmadı ondan sonra və yavaş-yavaş az fərq olsa da yavaş-yavaş azalmağa başlayıbdı 3-4 gündür və statistiklərin proqnozuna görə aprel ayının sonuna sıfırlanma gözlənilir. Əgər karantin şəraitinə belə davam etsək ciddi. Hazırda biz evdən çölə çıxmırıq. 16-cı gündür ki, evdəyik. Yalnız markete gedəndə çıxırıq və markete və apteka gedəndə və qaydalara da riayət eləməyə çalışırıq. Belə ki, marketdə növbədə 2 metr məsafəmizi saxlayırıq, maskalardan və bir dəfəli istifadə olunan əlcəklərdən istifadə edirik. Buna marketin menecerləri də nəzarət edirlər. Markete 6-6, 4-4, maksimum 10-10 buraxılırıq. Markette çox adam olmur, insanlar bir-birinə yaxın təmasda olmurlar. Və hər ailədən bir nəfər çıxırıq. Ətrafda polis gəzir, nəzarət eləyir, deklarasiyaları yoxlayır, evdən işə çıxma səbəblərini yoxlayır. Eyni zamanda yüksək səslərlə mesajı ötürür ki, hər kəsdən tələb olunur ki, evdə otursun və təcili hallarda çölə çıxsınlar. Bu kimi qaydalar var və hazırda riayət eləyir insanlar. Amma çox gec oldu və çox çətin oldu ki, burada da insanları inandıraq ki, virus ciddidir və vəziyyətin ciddiliyinin fərqinə varmaq lazımdır. Azərbaycanlılara nə demək istəyirəm? Bu İtaliyadakı bu gərgin vəziyyətin içində yaşayan və bu pis
vəziyyəti, situasiyanın şahidi olan bir insan kimi demək istəyirəm ki, nə qədər ki gecə deyil, nə qədər ki karantin başlanıb Azərbaycanda çalışın, qaydalara riayət eləyin. Özünüzü, yaxınlarınızı, qocaları fikirləşin, onlara kömək eləyin. Həm özünüzü qoruyun, həm onları qoruyun. Yəni, qorunmağın yeganə və ən yaxşı yollarından biri odur ki, mümkün qədər evdə oturasınız, özünüzü izolyasiya eləyəsiniz, belə deyək. Başqa da bilmirəm nə deyim. Ailəmə və bütün yaxınlarıma hər kəsə salam göndərirəm. Sizin məni düşündüyünüz qədər mən də sizi düşünürəm və bütün Azərbaycan xalqını sevirəm. Sağ olun.